+2x+20. 2 qoyanda mənfi olduğu üçün əksini çıxacaq. x4+6x2+2x-20. İndi deyir ki, f2'ni tap. Yəni f'(x) olacaq 4x3+12x+2. 2-ci tərtib törəmədə olacaq 12x2+12. Yerini 2-ni qoyuruq. 48 + 12 eləyəcək 60. 12-yə keçid olaqın. Qulaq asın, gözəl sualdır bu da. K nədir? K həmin bu 45 dərəcənin tangensidir. Toxunanın bucaq əmsalıdır. K bərabərdir tangens 45 dərəcə. Bu da 1-ə bərabərdir. Fakt odur ki, bu funksiya y oxunu 3-də kəsir. Bütün funksiyalarda Cərbəstət yoxun kəsmə nöqtəsini göstərir. Çünki x-ə 0 verəndə c qalır, mənfi c qalır burada. Burada x-ə 0 verəndə 3 qalır. Mənfi c 3-dürsə, c-nin özü mənfi 3-dür. C-nin özü mənfi 3-dür. İndi gəlin baxaq. İndi bu elə bir nöqtədir ki, bu nöqtənin bu toxunma nöqtəsinin apsisini tapmaq lazımdır. Əgər bura bir dənə m-dirsə, Onda y' = m, yəni birinci funksiyanın törəməsi 2m - 5-in tangens alfa bərabər də axı. 1-ə bərabərdir. Burdan m nəyə bərabərdir? 5m yox, 5. Hə. Burdan m = 3-ə. Toxunma nöqtəsinin absi 3-dür. Ordinatı isə bizim funksiyamız budur axı. y = x^2 - 5x^3 Absisi 3dəsə toxunma nöqtəsinin ordinatı nədir? 9 - 15 + 3, ordinatı -3dir. Həmin bu nöqtə kx + b-nin də üzərindədir. K-mızı tapdıq. İndi y-ə -mən -3, x-ə 3 deyəndə b olacaq -6. B-mizi də tapdıq. B, c və k-nın cəmi eliyəcək, deməli -8. 12-də olduğu D bəndidir keçirəcə 13 B el bir, bir funksiyadır. B el bir funksiyadır. J'lik x-i tapıram. Surətin törəməsi vurulsun məxrəc çıxılsın surət vur məxrəcinin törəməsi bölmə məxrəcin kvadratı. İndi gəlin baxaq. a-nı tapın deyir. Deyir a-nı tapın. Türəmə -2 qoyanda cavabda 6 alınmalıdır. -2 qoyanda baxın fikir verin. -4a -4a -8a f -2-ə bərabərdir. Baxır qrafikə. f -2 2-yə bərabərdir. vurulsun 2. Mənfi -2 qoyanda 8a, bu da 4a. Mənfi -4a. Baxın. Demə burda müsbət 8 alınır. Burda 4 al 12a elə -12a. Vurulsun f'( mənfi -2. Mənfi -2 maksimum nöqtə olduğuna görə -2-də törəmə 0-dır. Baxın vur 0. Bölünsün f''(-2. -2-də y 2-dir. f kvadratı -2, n eci kvadratı 4 bərabər olacaq 6-ya. Burda -4a 6-ya, a isə -1.5-ə bərabərdir. Vsü. Gələk 14 nömrəli suala. f(x) funksiyası üçün hansı doğru deyil? Hmm, gəlin baxaq. 14-cü sualda cavab maksimum nöqtəsi 4 dirmə. Məlimlər, baxın. Bu f(x)-in qrafiki deyil, f'(x)-in qrafikidir. Maksimum nöqtələr burada nədir? Türəmənin müsbətdən mənfiyə keçdiyi nöqtə. Burada maksimum nöqtə 1.5-dir, bir, bir də 7-dir. Maksimum nöqtə 4 olma cavabı yanlışdır. Qulaq asın, belə bir şeydir. Deyir hansı doğru deyil. 14-cü sualda dedim də bu maksimum nöqtə 4'dür, bu səhvdir. 15-ə baxaq. Burda da belə bir şeydir. Burda f0-ın 0-dan cisli olması. Evvelə bunun funksiyasını, bu funksiyanı belə təsəvvür edəcəm. -a-ya qədər törəmə mənfidir. Yəni mənfi -a-ya kimi funksiya azalır a-ya qədər funksiya artır 0 maksimum baya deyim ki, yox, belə düşünürük. a-ya qədər funksiya koordinat başlanğıcından keçdir kəsmədi, onun heç bir rolu yoxdur, əhəmiyyəti də yoxdur onun. f0 0-dan kiçikdirmi? Xeyr. Yəni bu mənvər, bax fikir verin, bu qrafik yuxarı aşağı sürüşə bilər. Düzdür, f0 0-dan kiçik ola bilər, amma kiçikdir demək yanlışdır. Yəni o 0-dan kiçik də ola bilər, böyük də ola bilər. Yəni mən istəsəydim bunu yuxarıdan da keçirdə bilərəm. Bu dəqiq bir şey deyil, yəni. Ona, ona görə burda həmişə sözünü yazır. Yəni bu bəzən doğru ola bilər, bəzən yox. Mənfi a aralığında artır görürsüz göz qabağında. Mənfi a minimal dəyəridir göz qabağındadır. 2 3 doğrudur D bəndidir. 16-ya baxaq. A nöqtəsindəki bax A nöqtəsində çəkilən toxunan budur. F'x = mənfi c bölünün törəməsidir c-si a-dır c vur -si onun törəməsi yəni məxrəcin törəməsi